Biyoloji silah, müasir modern dünyanın elde ettiği, iqtisadiyyatı, dünya nizamını pozacaq, milyonlarla insanı yeryüzündən silə biləcək, səssiz, mermisiz, uçqunsuz, dağıntısız, bombardımansız, qansız, qələbə qazandıra biləcək və ən əsası, bəşəriyyəti psixoloji qorxu altında saxlaya biləcək bir qlobal vasitədir. Əgər desəm ki, bugün 3-cü dünya müharibəsini yaşayırıq və bu müharibədə 2 super güc dövlət dünyaya müharibə elan edib, heç də yanılmaram. Gəlin hadisələrin xronologiyasına diqqət yetirək. 2019-cu il dekabr, Çin naməlum bir xəstəliklə, daha sonra koronavirus ailəsindən olan COVID-19-la mübarizə apardığını bəyan edir. Küçələr boş, şəhərlər qapalı, stadion tipli xəstəxanalar isə xəstələrlə doludur. Əgər Çinə inansaq, yanvar-fevral ayında xəstəlik pik həddini yaşayır və bu günlərdə tədricən səngiyir. Bugün isə artıq Uxanda qələbəni elan edirlər. Rəsmi və ya qeyri-rəsmi, Çin virusun yayılmasında ABŞ-ı ittiham edir. Pandemiyadan öncə Uxanda hərbi oyunlar keçirildiyini və Amerika əsgərlərinin virusu bilərəkdən yaydıqlarını bəyan edir. Amerikada öz növbəsində Çini dünyaya yalan deməkdə, virusla bağlı həqiqətləri dünyaya geç çatdırdığını söylüyor və bu virusun geniş yayılmasında məhz Çini ittiham edir. Sanki iki uşaq bir-birinə qarşı qabaqdan gəlmiş deyədir. Bəli, təbii ki, bu məsələdə Çin heç də süddən çıxan ağ qaşıq deyil. Və ola bilər ki, Çin dünyaya virusla bağlı mübarizəsinin son mərhələsini və qalibiyyətini göstərib, nümayiş etdirib. Avtoritar, qapalı bir dövlətdə təbii ki, bu mümkündür. Amma gəlin Çinin də ittihamlarını heç endirməyək. Çinin versiyalarından biri budur ki, ABŞ bu gizli bioloji silahı dronlar vasitəsilə Çində yarasalara ötürüb, yarasalar da öz növbəsində COVID-19-u insanlara keçirib. İndi isə gəlin COVID-19-un yayılma və böyük ocaqlar xəritəsinə bir daha diqqətlə baxaq. Diqqət çəkmək istədiyim də məsələ bu məqamdır. Çin, İran, İtaliya. Sanki böyük ipək yolunun xətti cızıldı. Bu üçlük Asiyadan Avropaya gedən ipək yoludur. Sizcə təsadüfdürmü? Məncə xeyir. Ehtimal var ki, bu üç ölkə bilərəkdən pandemiyanın mərkəzinə düşüb və ya düşürülüb. Həm İtaliyanı, həm də İranı Çinlə çox böyük iqtisadi və digər maraqlar birləşdirir. Bunlardan ikisi birbaşa ABŞ-ın açıq hədəfi, söhbət İran və Çindən gedir. Biri isə İtaliya, Avropanın giriş qapısında yerləşən, Çinlə əlaqələrini kəsməyən, sözə qulaq asmayan böyük oğul və mənə elə gəlir ki, Avropanı ağıllandırmaq üçün İtaliyaya verilən bu qulaq burması, qızım sənə deyirəm, gəlinim sən eşit misalını xatırladır. Elə məhz İtaliya vasitəsilə də COVID-19 Avropanı diz çökdürüb. Diqqət yetirin, dünyanın bu mənzərəsində, bu vəziyyətində, İki super güc, super dövlət daha təmkinli görsənir. Elə deyilmi? Sanki nədənsə arxayındılar. Bugün dünyanı ram etmək üçün mərmili, silahlı müharibə, iqtisadi müharibələr və digər üsullar üçün illərlə lazım olduğu bir halda, mövcud pandemiya və qorxu panikası ilə və qorxu silahı ilə maksimum 3 aya dünyanı çökdürüb özünüzə tabi etdirə bilərsiniz. Dünyadakı bu vəziyyət, judo və samboda rəqibi boğucu fənlə boğmaqla qələbə qazanmasına çox oxşuyur. Bəli, bugün dünya boğulur. Bütün bunlar onunla nəticələnə bilər ki, dünya diz çökərək, biz təslim olduq, bizi xilas edin, biz sizin bütün şərtlərinizə razıyıq, yetər ki, bu bəladan bizə bir əlac verin, bizim ölkələr sizindir, necə istəyirsiniz eləcə də idarə edin. Bəli, onlar məhz bu sözləri gözləyirlər dünyadan və dünyanın bu sözləri söylədiyi gün pandemiya bitəcək və antivirus da bütün dünyaya pulsuz paylanılacaq. Və o da ayrı bir söhbətin mövzusudur ki, genetik kodu dəyişə biləcək, bəşəriyyəti zombi və idarə olunan bir topluma gətirib çıxara biləcək, dırnaq arası bir əlac da ola bilər. Heç şübhəsiz, doğrusunu yalnız Allah bilir. Bütün bunlar bir ehtimallardır. Və bir də görünən odur ki, bəşəriyyət etdiklərinə görə sanki öz cəzasını alır. Və bu, bir bəla şəklindədir. Allahın izni olmadan bir yarpağın belə yerə düşməməsinə inanan bir insan kimi, mən də yaşadıqlarımızın günahlarımız ucbatından göndərilən bir bəla olması qənaətindəyəm. Bəs görəsən bu seytnot halına dünya nə qədər tab gətirəcək? İqtisadi tənəzzül, sərhədlərin bağlanması, neftin qiymətinin günü gündən düşməsi, bütün bunlar iki super güc üçün bir katalizator rolunu oynayır və bu sonluq 10 günə, 1 aya və ya maksimum 2-3 aya ola bilər. Səbəb olaraq pandemiyanın bitməsi, dünyanın biz təslim olduq deməsi gündən asılıdır. Böyük oyunçulara dünyanın təslim olduğu gün pandemiyanın sonu olacaq. Hələliksə proseslər tam sürətilə və iki super gücün cızdığı ssenari üzrə davam edir. Eyni zamanda katalizator rolunu bugün mediada oynayır. Mediada koronavirusla bağlı xəbərlərin ardı arası kəsilmir. Media özü də bilərəkdən və yaxud da ki bilməyərəkdən bu alovu daha da qızışdırır.
Ve sonda dikkat çekmek istediğim iki ihtimal da sizinle bölüşmek istiyorum. Mence İran ve İtalya'daki virusun genetik bir xüsusiyyeti var. Əks halda məhz bu iki ölkədə daha acınacaqlı vəziyyətin şahidi olmazdıq. Ehtimal edirəm ki, məhz bu genetik xüsusiyyət İran və İtalyanı daha çox sarsıdır. Və ikinci düşündürücü sual. Çinlə və Çinlilərlə heç bir əlaqəsi olmayan, dünyanın 4-cü kateqoriyalı ölkələrinə bu virusun necə gəlib çıxdığı da çox düşündürücüdür. Axı onların heç körpüdən körpüyə də qohumluq əlaqələri yoxdur. Və sonda xalqımıza bir daha panikaya düşməməyi, qorxmamağı tövsiyə edirəm. Bəli, virustan qorunmaq lazımdır və bütün tədbirlər alınmalıdır, heç şübhəsiz. Amma onu da bilmək lazımdır ki, virustan da daha təhlükəli məhz qorxu və panika hissidir. Çünki qorxu kimi insanın immun sistemini dağıda biləcək ikinci bir silah, ikinci bir mərəz yoxdur. Qorunun, amma qorxmayın. İnşallah ki, dünya yenidən düzələcək. Allah bizi bu bəladan qorusun. Lap az qalıb, bir balaca da səbirli olun. Ola bilsin ki, birazdan istədiklərini əldə etdikdən sonra əvvəlcədən hazırladıqları antivirusu da dünyaya təqdim edib, özlərini qəhrəman elan edəcəklər. Bizim də şahid olduğumuz və yaşadığımız bu oyunda pandemiyanın sonu gəlib çıxacaq. Game over deyilənə qədər salamat qalmağa çalışın. Elcan Məmmədli, Can TV.